Zaqatalada 33 yaşlı kişi kəsilmiş ağacın altında qalaraq ölüb. Hadisə rayonun Danaçı kənd inzibati ərazisində qeydə alınıb. Kənd sakini 1985-ci il təvəllüdlü Murad Mehdiyev özünə məxsus təsərrüfatda işləyərkən ehtiyatsızlıqdan kəsilən ağac onun üstünə düşüb. Yaxınlarının verdiyi məlumata görə Murad əvvəlcədən kəsilmiş iri ağac gövdəsinin budaqlarını kəsərkən qəfildən ağac kötüyü üzərinə aşıb. Dərhal yaxınlıqda olanların köməklə ağacın altından çıxarılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Onun nəşini xüsusi vasitələrlə ağacı qaldıraraq oradan çıxarıblar. Murad Mehdiyev aldığı müxtəlif dərəcəli bədən xəsarətlərindən hadisə yerində dünyasını dəyişib. Dedi ki, ata, odun lazımdır. Ağacı kəsib, onun budağı qalıb, yoğun budaqlı. Kəsəndə yumalanım üstünə düşüb, buradan yuxarı uşaq, üzü gözü də yox idi. İndi Allahın qismət olubdur, Allah məndən çox istəyib onu, qismətim belə oldu. Hadisə yerinə adiyyəti qurumlar dəvət olunub, hadisənin ehtiyatsızlıqdan baş verdiyi ehtimal olunur. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Zaqatala.